Xocalır, ot yoldu, el düşdü, köyən təşmişə, nanələr, fəryadlar, girəndər işə. Allah da baxmadı bu haqsız işə. Titrədik biz əsim əsim xocalı, əzəldən əl atıb, qırtdana şərə, saqqallar toplanmış gül gəlir işinə. Vatanın büründür, birdən birə. Xocalı, gözləyib gizləyib zaman sirridi. Dəyişib dünyanın işi amalı. Deyirsən yetişir qiyamət günü, vədəsiz kürəsərsin xocalı. Səh gəldi fevralın 26-sı. Mən, Afalı qayrım, təzə alınabıcam, Elşad Əhədim adına bir sayı tam orta məktəbin bir şey sinif şagirdi İslamov Orxan Xocalı. Ağlayın dağlar, ağlayın, uca zirbələr, ağlayın, Xocalının ax fəryadı, kəsməyin siz də ağlayın, kəsgü sinəni də ağlayın, Xocalıya yaz bağlayın, rəyalarda gəlirdilər. Uşaqların qan naləsi, Xocalının fəryad səsi, dağlar siz də ağlayın, bu dərdi bir sər ağlayın. Mən, Masalı qayrım, təzə alqı düşədim, Elşad Əhədov adına. Bir sərəyə tam orta məktəbi, sinif şagirdi, İslamov Elxan Xocalı. Ağıl desin Azərbaycan, cəhan isim, cəhan isim çin səsini, Xocalıda axan qanı, ağlı kəsin düz sözünü. Ağla Azərbaycan ağla, ağla Xocalı ağla, sinə də ağla, qaya ağla, ağla. Elşad Əhədov adına bir saylı tam orta məktəbi bir şey sinif şagirdi Həsənov Yusif. Güneş necə yanırsan, necə alovlanırsan, yen yə dolanırsan, dayası çıtlar olur. Der ki, bu fəlakəti görmən müsibəti, Xocalı müsibəti yerdə qalsa belə qal. Ən yüzlülər dünyada məğrurdur Azərbaycan, cəzasız qalmayacaq törədən cinayəti. Dəhşətlər dəhşəti Xocalı müsibəti. Başım ot tutub, o gecə toplanım başım. Dul qalmış gəlin gözümün yaşım. Bəs necə qurudum kəsim Xocalı, dinmirəm gözümdən gəlin yaş. Yadıma düşdükcə o gün o sar. Sən mənim köksündə çarpan qardaş, mən sənin köksündə kiçik bir zərrə. Təzər var kəndi, mənə qanat verə. Adına bir saylı ortam. Məhsəbin birinci sinif şagirdiyə baxış evləvan. Cavana, qocaya, hətta körpəyə aman vermədilər heç bir ürəyə. Onları
qocalı yüzünü. Vətən ağrısıdır bu matəm günü. Mustafa Mənim Kətəlbar Kəsi Elşad Əhədov adını. Bir aylı tam orta məktəmli sesinin şagirdini Zeyb Alamizdə. Qocalı o kibar gecəsi şaxtalı bir gün. Əsası qonulu əmri günü. Ocağını kırdını, ocağını üzünü. Vətən ağrısıdır o matəm günü. Dünyada heç belə qırğını olarmış, İnsanla insanı parçaylarmış. Düşmən bu cür atıdır, iç yüzünü dünya təmədə öyrənir. Mən Masallı rayonun təzə avlı düşəndiyim Elşad Əhədov adına bir sənə tam orta məktəbi bircə sinif şagirdi İslamov Elxan Xocalım. Ağı desin Azərbaycan, cahan eşitsin səsini, Xocalıda axan qanı ahla kəssin cüssəsini. Ağla Azərbaycan ağla, ağla Xocalım ağla, Sinəd ağla, Qarab ağla, ağla Xocalım ağla, ağla Azərbaycan ağla. Masallı rayonun təzə adlı kənd Elşad Əhədov adına bir sayda tam orta məktəbi, bir çeyiz sinif şagirdi əzmək üçün qara bağı satırlar, səni oda tuturlar, bir şeyi unutdurlar. Biz varıq oyan vətən, qılınca qalaqan vətən, Xocalı qisas qan, üsyan və inüsyan, hər birimiz qızasına, hər sözü qasıran vətən, vətən can vətən. Masal yani tele avadı zanni Elşad Əhədov adına bir sayı tam orta məktəbi bir kisəyə sinifi şazidi bağı rəfəqan xodayı İntus basqıya yana yaya xozam yaya düstü zillə boyuna yaya xozam yaya namadı sımsağıdı Vətən zəyə yağıdı, deyəcən deməz ağıdı, yaya, xozam yaya. Xocalı xəstədir, bu gün can verir, oydan haya gəlir Azərbaycana. Köməyə çağırır, göyün nə deyir, bunu bilmədir, hey ata, ana. Bu dağdan alınmış, şey körpə uşaq, ya da buz bağlamış qaydan alay. Köməyə çağırır, ancaq və ancaq. Xocalı bağımız orada, hayay var. Axıl bilsin, gəsər gəlsin, Müslüman isə o səslənsin. Sinanma, qeranına, düşman canı, o çala, adım savaşır var. Qat etməşək bir səs olmaz, kələr düşünə heç nə olmaz. Xocalı savaşır səslə, milləti savaşır səslə.